53 yaşlı Rasim Həsənov Bakının bit bazarında ailə üzvlərinin geyimini satır. Öz evimi, ailəmi, qızlarımı, nəvələrimi paltarları satıram. Ona görə gəlmişəm ki, çörəyimi qazandım, çörək pulum. Rasim Həsənov deyir imkansızlıqdan. Başqa gəlir yeri olmadığından 4 ildir ki, həftə sonları bu bazara üz tutur. Deyir, qızların və nəvələrinin əyninə dar gəlir və qohumlarının onlara verdiyi geyimləri satır. Günə 3-4 manatlıq alveri olanda sevincək evinə yollanır. Bugün alveri yaxşı olmasa da, bazardakı yerini yanındakı satıcıya tapşırıb bizi evinə aparır. Bu kiçik evə 6 nəfər sığınıb. Qızı, oğlu, 2 nəvəsi, həyat yoldaşı və özü. Rasim Həsənov deyir, əvvəllər Masazırda yaşayıb, avtobus sürücüsü olub. Sonra avtobuslar ləğv olunanda işsiz qalıb, köçüb Sabunçuya. Elə bura köçəndən bit bazarının da yolunu öyrənib. Səhhət ona ağır işlərdə də işləməyə imkan vermir. Bu yaxınlarda da əməliyyat olunub. Mənə həkim dedi ki, bir ilə yaxın, 8 aya yaxın heç bir şeyə güc eləmə. Ancaq mənim imkanım olmadığına görə gedim mallarımı skratdan çıxardıram, malları skrata vururam, yəni daşıyıram ki, yəni qoy uşaqlar, körpələrin çörəyi olsun. Rasim Həsənov deyir, pandemiya dövründə durumları biraz da ağırlaşıb. Lənkəran qeydiyyatlı olduqlarından pandemiyaya görə imkansız ailələrə edilən yardımdan da onlara pay düşməyib. 2 aydır ki, kiraya pulunu da ödəyə bilmir. Evin pulunu versəydi, rahatlaşardı. 2-ci aya girib evin pulunu verə bilmirəm. Rasim Həsənov deyir, bazarda işləməyindən narazı deyil. 3-5 manat evə çörək pulu gətirə bilir. Amma stabil işi, maaşı olsa gündəlik çörək pulu dərdi çəkməz. Bugün cəmi 1 manatlıq alver edə bilib. Yenidən bazara qayıdır. Deyir, bəlkə hava qaralana qədər yenə nəsə satar. Evə əli boş qayıtmaz.